Sizi növbəti dəfə Azərbaycanın ən gözəl güşələrdən salamlayırıq. Və Nabran dedikdə ağlımıza dəniz, sıx meşələr və gözəl şırıltılı çaylar gəlir. Yəni təbiətin ən gözəl 3 pozisiyası bu torpağın üzərində cəm olunub. Birinci başlayaq meşə zolağından. Doğrudan da ki mənzərəyə söz yox. Ərazi olaraq 70 sot, sənəd, çıxarış, tam mülkiyyət. Yəni rahat şəkildə burada istədiyiniz tikintini apara bilərsiniz. Əlbəttə ki, bu gözəl şırıltılı çayın burada olması başqa ləzzəti var. Və təbii ki, bu da son deyil. Ona üstəlik belə gözəl 2 mərtəbəli xudmani bağ evi də var burada. Hər lazım olan bir şəraitlə bir yerdə. İşimiz 100% yarımçılıq qalardı əgər bu mənzərəni sizə göstərməsəydim. Söz verdiyim 3-cü pozisiya məhz budur. Hamımızın sevdiyi panorama dəniz. Qiyməti özünüz verin və bizi itirməmək üçün takip edin.